Selam dostlar. Gezersiz. Ay, bir gariyan var ki işte. Yardımdan çıkmıştı böyle. Bir de yardımdan suçu videomu açmamışım. Şimdi de açtım. Yine bir xəmir yoğurmaq mərasimi var bizde. Böyle de istedik biraz pizza yiyek. Pizza. Çünkü yemek pişirəşməkdən bezirik. Tapırıq bir şey. Böyle. Gizli səhər kimi yağış yağıb, yağıb və yaparda yağış çevirdi qara. Bu hər gün rahat baxdı. Yorumlarda biri yazıb, xalan dünən pişirdiyi qalını maraqlı gəlibdi, nə təri bir şeydi. Belə bir şeydi, torta ilə pişirmişik. Bu bizlərdə şirin çay ilə belə səhər yemək kimi, yemək deyəndə çörək kimidir, belə bir şeydi də yəni. Pendirlə, yağla, şəhər şirin çay içməyə, yəni çöçə, şirinət deyil. Belə bir şeydi. Pizza birini pepperoni eləyəcəm. Birində xalan əlavə eləyəcəm. Xalan yediyi kalbasadan. Xalanın içində pomidor da vuracaq. Ama bizimki bir dənə pendir, bir də beləcə kalbasa olacaq. Biz yemişik də, yığışdırmışıq da, oturmuşduq. Qonşum gəldi. Palçıqa lazım idi, belə kebab pişirmək, hilansı çöp lazım idi ona. Ondan gəldi verəm, oturuq, çay qoyuram, çay böləm. Hazırlayam, oturaq. Bunlar da burada Aysel'in böyün əmək dərsində belə nəsəs üzərdir, bulandı çıxan, bateri qayran qoşub. Işıqlar. Nə deyilir, Aysel? Bu fərqiyyə. Böyle çiyalı böyle yerdi. Şu ötelde. Tak yok. Bunu burada var. Biz açına tak çatırlarsın. Bu ne senin de yanmış? Bak az oldu smirşoyun. Yanmış hala. Yansa gösterelim. Ama inanmıyorum yana. Son halı ama yanmadı. Zaten Aysel yanmadı. Bura uca istedi. Biraz çiğ. İstedi sana. Ma, hali sudu değil mi? Apar qoy, bəlkə səhər azıdır. Amma getdi, qaldıq baş başa. Amma yola saldıq. Qonşu da getdi. Aysel də elə üzgüçülüyə gedəcəkdi. Aysel. Aysel Cilora getdi. Orxan apardı. Xala da qayıtmağa. Orxan işi var idi deyə qayıtmağa götürəmirəcəkdi Aysel'i. Xala da onlarla getdi. Abratına qayıtmağa. Mən də birazdan gedəcəm ayağını gətməyə, buraları yığışdırım. Mən də özüm elə yola salmağa, ora-bura başım qarışdı. Özüm çay süzmüşdüm, qaldı, çayım soydu. Buraları yığışdırım. Ayağında, birazdan deyəndə belə baxanda hələ 5-ə qalır. Vaxt da hələ var, vaxt istəsəm keyf gətirə bilərəm. Buraları yığışdırım mən.
Mən qutardım, oralara yığışdırdım, gəldim, oturdum. Bayaq da biraz qonşularla danışırdıq, söhbət edirdik, yadım elə düşmüşdü. Bu kirpik mənim məsələm, qaynaq məsələsi. Dedim, bir açım bunları, yığışdırın, baxım, sroku keçmiş elə varsa atım, nəyə saxlayıram. Belə profesional adamlar şimdi belə konteynerlər falan almışdım. İçində hələ də qalıbdı, köhnədən puçoklar belə eləyib hazırlamışdım. Bir dəfə bir klient, bir dəfə klient Allahdır məni gəlmədi. Onun puçokları qalmışdı çox. Bunlar gələk atam oyununa, yuyam hamısının nömrələri ilə yazmışam, hansı nömrə, hansı qabın içindədir. Bundan yuyam, nəsə başqa bir şey istifadə edirəm bu qabları. Burada da bir var. Biri, bu 3 deydi, o da 2 deydi güyam. Göstərim. Mən çox az material almışdım. Çünki praktika müddətinə. Amma buradan bahalı pinsetlərdən aldım 2 dənə. Onun buna 2 pinset girdi. Biri biraz belə. Biri bu formada, biri də bu formada belə. 2 dənəsini almışdım. Hansısa deyim də hansını almışdım buradan. Deyim sizə. Bundan bunu buradan mağazadan almışdım. Bunların da hamısını AliExpress-dən zakaz eləmişdim. Elə AliExpress-in də ucuzluları hələ hətta burada aldığım bahalardan da yaxşı idi. Tuturdu qəşəng. Belənsinə pinsetlərim bir çoxdu qəşəng. Bunlar. Qalar ki, nə vaxtsa nəsə istifadə edirəm. Daşlardan biri. Atım o izin. 2 dənə daş var. Birini mağazin almışdım, birini AliExpress-dən zakaz eləmişdim. Bu kirpiyi də ya, bunu. Bunu AliExpress-dən zakaz eləmişdim. Bunu da buralardan almışdım. Ucuzdu. Əlimə öyrədənə kimi belə pambıq belə disklərin üstünə falan belə yapışdırıb praktika eləyirdim. Bundan var, bunlar bahalı idilər, yaxşı idilər. İpəkdilər, belə çox belə nerjinə belə ipək kirpiklərdi. Onlar biraz qartdılar. Bunları işlədib biraz qutarmışam təkdi. Deyəsən çox qalmalıdır. Oo, bunu var. Biz belə ağlı başlı işləmişəm, belə elə. Qutarmışam paketi. S nömrəsini çox işlətmişəm. Sonra da D-yə keçmişəm. Bu da D-dir. Bundan biraz az işlətmişəm. Bunu AliExpress-dən zakaz elədim. Bu AliExpress-dən gəlib çıxmışam. Mən üzrə işdən çıxdım. İşləməməyə başladım. Həmin bu sonradan gəlib çıxdı. Bu da belə qola keçirtmədi. Qola keçirtib belə nömrələr düzürsən. Burada asan götürüb işlətməyə. Təzizənə qalıb pakovkanın içində. AliExpress-dən belə şeylərdə yəni quru belə bir şeyi, pinseti, nə bilim, anarazva belə şeyləri zakaz eləmək olar. Amma məsələn, kleydi, göz təmizləyəndir, belə bir şeyləri yox. Onlar ucaq bahalı olmaq lazımdır. Keyfiyyətdə almaq lazımdır. Bu spirt, dizinfeksiya ilə spirtdir. Biraz qalıb götürüm. İşlədirəm başqa şeylərdir. Mənim sroku keçib, keçməyib. Baxmaq lazımdır. Bunlar paçı deyirlər, nə deyirlər ucaq. Adları da yadımdan çıxıb, gözün altına yapışdıram. Ha, bunları, məsələn, özüm buradan aldıqlarım qutarmışdı. AliExpress-dən zakaz eləmişdim. Özə yaxşı da qiymətə yaxşı idi. Burada elə aldığım baha idi, məsələn, 12 mildir. Bunlar da mənim sxemamdır. Bu spirt açılıb, gözülüb, bura bütün qarışıb almışsın. Kirpiklərin, modellərinin formaları falan belə. Burada da bir dənə kirpik var. Bu da bahalı idi, bu da qəşəkdən idi. Bu da çox nerjin idi. Vəbşi, bu da kari. Bunu heç işlətməmişəm. Şimdi almayardım.
Niye böyle kırıldı? Meğer bu kleydi. Bunun sroku var. Şimdi çoktan çektirip poşunu bilirim. Çünkü bunun açılandan 2 ay sonra çektirdi. Ben de çoktan açmışam. Bu da 6 aydan sonra ben de hesaplasam bu da yakin. Bu da primerdi. Bu da elə bir ki yenə göz təmizləyən kimi bir şeydir. Kley tutmayanda bundan cücdüdür. Bundan. Mən elə garanti bundan da təmizlədim. Sonra primer deyilirdim. Sonra yapışdırırdım ki garanti olsun. Bunu da heç kismət olmadı. Bu da kirpiyi çıxartmaq üçün duruşu. Təmizləmək üçün de gözləm. Bir dəfə bir nəfərə qoydum. Bir neçə gündən sonra allergiyası oldu. Gözlərində ona çıxartmışdım, açmışdım. Böyle bu balıcıqlarda magazinden götürmüştüm marojna burada elbette marojna sardım pulsuz verdiler de böyle onlardan biraz almıştım götürmüştüm bunlar skoçlarım kağıt skoç bu ne bileyim böyle bir skoçtu bu udobnodu bu udobnu dəyişdirmək markerdim sxemasını çəkirdim gözlərə. Bunları indi boşaltmaq lazımdır. Saxmaq lazımdır. Nəyi saxlamaq, nəyi atmaq. Bir həvəsə gəlsəm, işləsəm. Baxarıq. Bəzi şeylər var. Suroku çəkmək şeylər. Şimdi bundan da surokları var. Heç keçirlər. Ay, ay, ay. Bundan da surokları var. Bunun suroku 2020-ci ilin 8-ci ayına kimidir. Deməli bu avqustaya suroku keçəcək bunu. Başa düşdük. Çünki bu da belə baxanda gözə yapışır. Gözə kreydə yapışır. Gözə bir ziyanlıq eləyə bilər. Bunlar mən yığışdım. Bu elə bir şey də dəyir. Bunlar mən eynə bir evdə də işləyərəsi bir şey yoxdur. Bunlar evdə bir yer təmizlik əşyası olaraq istifadə edə bilərəm. Hər hansı bir balıca yerlər təmizləyim. Tükü də yoxdur üstündə elə balıcadır. Bunlar qaldı belə üstümüzdə. Amma yaxşı mən bundan almışam pulunu çıxartmışdım. Orası biraz özümə təskinlik verirəm ki, cümüzü bundan pulunu çıxartmışdım. Pinsetlər də yaxşıdır. Amma heç nə istifadə edilməsi pinset deyil heç biri. Həvəsə gəlirəm hərdən qoyam. Bəlkə sizə bir göstərim. Diskin üstündə yapışdırım bir ikisini. Maraqlı gələr görəsən. Qoyayım da sırok keçib olsamsın. Belə profesionallar kimi də göstərim ki, bir dəqiqə məndən kimsə nəsə öyrənəcək. Baxın, baxın. Sıroku keçib deyə su kimidir. Oy, oy, oy. Oy, oy, oy. Burada bu kreyd elə pisdir ki, bizi qalır getmir. Bu уже всё. Bu kreydən bir şey çıxmaz. Hə, всё. Qatdım. Ən ucuzlu kirpi, ən qalındı bilinir. Yəqin ki, ən böyük razmeri ilə seçərəm. Amma, ay, bu nədir? Aa. Oy, Allah. Buralarda nə faciələr baş verib bilmirəm. Bu kreylər falan hər şey yapışıb. Normal gözə qoyanda, məsələn, bundan istifadə edirik. Bundan götürüb normal kirpiyi belə aralayırıq. Adamın özünün kirpiyini belə aralayıb, bir dənəsini seçib qoyuruq. İndi burayı düzəcəyim üçün bir dənə pinset lazım olacaq. Mənə özdən normal bundan klasika eləmək asatdır. Bir dənə götürmək. Bununla da 3D, 2D belə onları asatdır götürmək. Nəysə. Bir neçə olanda 3D falan olanda məsələn bu 3 dənədir. Gözümdə görmürük 2 dənədir.
Açıksız oturmuşam. En üstten beni koyup düzeldi şuraya bu yapışmır. Çünkü sırakı çetip de ona şöyle yoksa alınır. Dege tezden. Böyle yapıştırırıq. Sonra napravleni veririk. Böyle. Mesela bu gözün qıraq hissəsi təsəvvür edelim. Belənsin bu tərəfə veririk. Sonra gedirik ortasına gedirik. Düz belənsin. Üzü bizə mənə baxan tərəf. Sonra bu gözün ən dip burun tərəfə üzünü bu tərəfə çirpin meyil edirik. Belə yapıştırırıq. Demək asandır. Amma eləmək çox səhv. Evde eləmək olmaz. Uşaqlara qadağandı. Təbii olaraq alınmadı. Çünki mən onsuz optunu deyildim. Hələ də alımı buraxmışdım. Necə vaxtıydı. Biraz əyri ürü. Yox, biraz fikir versəydim. Həqiqətən də əslində necə iş görürəm videoda. İşte uzanır, nə bilim axı, adamın əl ayağına dolaşır. Bir video çəkdim, bəlkə də onu bir həyəcanlandım. Yoxsa yaxşı alınardı. Təbii olaraq ki, bu göz deyil. Bunun üstündə onu seçinə bilinmir. Belə heyfim gəldi, prosto. Bunları yadıma düşdü. Bir işləməyəcəyimdə bir yeni fikirə düşmüşəm. Bir iş haqqında fikirə düşmüşəm. Görüm. Onu gedib yoxlamaq istəyirəm. İşləməyəcəm. Yəni, hələ işləmək yox. Bir şey var. İstəyirəm onu prob eləyəm. Sonra deyərəm. Nədir? İndi mənə məsləhət verin. Bunları mən nə eləyim? Kimsə buralarda kirpi işinə məşğul deyil. İstəmir, gəlsin, aparsın. Yollamıram, gəlsin, aparsın. Mən yaxşı bunu yığışdırım. Mən əslində bunu istəyirəm ki, istəyirəm yığışdıram, balaca bir yerə qoyam. Bu yekə qapıda götürəm, şkafda da yer tutubdu bu. Mən bir paketə falan belə bir balaca yerə qoyum bunları. Yaxşı da, bəlkə bunun birisini boşaldım bir dənəsini. Bu için boşaldacağım. Bəzi şeyleri buraya yığacağım. Məsəl üçün bunu belə ensiz şeylerdir. Bunları. Kirpir olan şkafı onları boşaltdım. Biraz yer elədim. Ama açdım. Açdıqca lazımsız. Həmişə bir şeyleri qoyursan. Yani hamı da yəni şeylerdir. Deyirsən bura yaxşı yerdir bunun üçün. Su dursun burada. Ama sonra bakırsan ki oraya həqiqətən de onun için hiç lazımlı yer deyilmiş. Burada aslında qablar falan var belə. Qonaq için tarika falan bir dəst varım da burada koymuşam. Ama biraz bir müddətdən sonra bura biraz sıxlama belə. Nətə gəldi belə şeyə dönübdü. Konfet qabı falan her şeyi yığmışam buralara. Bir iki şey var. O aldığım cüldanı koymuştum karabkayla. Sonra fikirləşdim ki yer qar eləyir. Karabkasını çıxartdım. Bir tane belə kofi. Baxın. İngaliyasiya. Svitinik. Belə bir neçə il bundan qabaq. Belə bir kofi deyə almışdım. Bəlkə də bir 5-6-7 il olar. Heç işlətmirəm qalıb burada. Bundan bir dənəsi də deyilsin var idi. Mən nəsə elədim ki, nəsə verdim, neylədim, bilmirəm. İndi bunu istəyirəm, aparam, qoyam kuxnaya, şkafa, yəni setkasından boşaldacağım, setkanı atacağım, orada şkafa qoyacağım. Yəni işlənsə işlənə, işlənməsə işlənməz, orada da bir şkaf var, orada da qoya bilərəm. Yəni bunu aparam, qoyaram kuxnaya, baxaram. Bu Aysel'in balacalıq şəkilidir. Yadımdan çıxıb bilməm, bacım ya qardaşım. Orada elətdirib Azərbaycanda şey eləmişdi, yollamışdı. Nəfər var ikisi də bir hala idilər.
bir evin adamı. Yani yadımda değil hansı eləmişdi. Burada qalıb şkafda tapdım, indi çıxartdım. Oy, işlənməyən qablar. Belə bir remen. Görəsən bunu mən yadımdadır nədən yana almışdım. Amma bunun burada nə işi var bilmirəm. Bunu mən çoxdandan ayan Aysel'in, sanki hələ Aysel'in vaxtında sanki belə sankilər belə öz qulpları olur dəmirdən tutub sürürsən. Amma qırılmışdı. Bu remeni almışdım ki belə ip kimi çəkib dartmağa. Bu da qalıb, heç nəyə lazımlı bir şey deyil. Dursun da başqa yerə qoyaram. Buradan götürüb başqa yerə qoyacağam, sonra başqa yerdə baxacağam ki, orada lazımlı deyil. Belə bir qabda o dəfə bir dənəsinə atdım Moizə. Qapaqsızdı, qalıbdı belə. Bunu da indi atacağam Moizə. İşləmən bir şey deyil. Burada da nə? Bu da ingalyasiyadır. İngalyasiyanı da nə vaxt axınız da bilmem, nə vaxt eləmişəmsə qoymuşam bura. Aparım öz sumkasına qoyum. Sumkasında qoyum elə bir yerə. Çünki elə də işləmir. Belə uşaq tutur, öskürməyə falan. İngalyasiyadır. Sonra nə var? Bu qabı. Nə bilim, nə vaxt almışam, nə də yana almışam, bilmirəm. Səhv eləmirəmsə. Mən indi kuxunada marazinlik durubdu. Bizim əvvəl o bir evdə kuxuna biraz balacadı. Ya marazinliki mən qoymuşdum koridorda. Kladovka ilə spalinin arasında belə bir yer var idi, boşluq. Ora qoymuşdum marazinliki. Həm gözə çatmırdı, yəni meşət eləmirdi gözə. Heç bilinmirdi ki, orada marazinlik var. Nəsə kiməsə deyəndə deyirdi, o marazinlik deyə, orada marazinlik var. Heç gözə çarpmırdı. Desən bunu almışdım, onun üstünə belə qoyurdum. Nəsə içinə nəsə gülü tövmüşdüm, qurus gül, nəsə daş falan belə bir şey yanımdadır. Deyəsən onda almışdım belə ki, boş durmasın onun üstü. İndi fikirləşirəm, buna elə bir şey tapmıram. Amma bunu bəlkə mən qoyum kuxunuya. Meyvə zarada içinə qoyum. Çox, meyvə az olanda bunu qoyaram. Çox olanda o setkanı çıxadırım. Setka çox gözümə batır, ucaya yer dar eləyir, belə çox yer tutur. Buna apam bir probeliyim. Biraz gözüm bezəndə su götürərəm, turluyarım. Qablar belə çox, mən qab nilmirəm. Çox adam məsələn alır, yığır, o dəfə kuxuna cəmdə məsələn yorumlarda yazılmışdı ki, kuxunu geçərdi, al, yığ, nə bilim, doldur, hə. Həqiqətən də doldurmaqla olmur. Mən doldurub boşaldıram. Birini alıramsa, o birisi gözümdən düşdüsə, evdə saxlamaq da istəmirəm. Belə saxlayıram, bir müddət deyirəm, bəlkə lazım olar. Qalır, sonra sütulduyuram, yenəsə yığışdırıram, ləğv eləyirəm. Yəni, şkaflarda da belə çox basırıq falan xoşlanmıram ki, şkaflar belə tıxa təpə olsun. Onu da xoşlanmıram. İndi bəlkə də buradan götürüb aparacam, qoyacam oraya, sonra orada mənim gözümə batacaq bu kofe stakanı falan. Götürüb oradan da ləğv eləyəcəm. İşlətməcək, bir-iki dəfə içərəm, hərdən bir. Amma nəsə bir sizin götürmür, belə gülümülü falan belə çətboş şeydir. Burada da bir belə bir ayda, bunu heç mən evə bura gətirməmişdim. Bunu mən qoymuşdum daha o birisi evdə kladovkaya. Çünki evə qoyduq, ev yiyəsindən heç özlərin elə bir şey də yox idi belə. Kim özümüzdə çoxdur, nədir? Dedi, işlədirsiniz, işlədin də, yəni bizə lazım deyil. Bunun Orxanın işdə bayramında Orxana podarka vermişdilər. Qramata vermişdilər, bir də podarka vermişdilər bayramında. Bu da qalıbdır. Bunu istəyirəm, indi bunu sökəm. Çıxadam bunları. Bu taxtasını atam o izə. Çünki bunu mən nəyə lazım bilmir. Qalıb burada yer dar eləyir. Şkafı mən. Uca yavaş-yavaş görürüm ki, şkaf boşalır. Orada svitinlik var. Ayasiyyənin otağı da stonsunda olurdu. Baxırdım, gördüm, gəh yerə qoyurlar, gəh atırlar ora bura, götürdüm, yığışdırdım, yer tapladım, qoydum bura. İndi buraların bir həqiqətən mən heç nə eləməyəcəkdim. Mən əslində durub Aysiyyə ayancı baxçıdan çatıracaqdım. Hardan keçdik biz bu eləncəsində temiya, hardan keçdik biz kirpiyə, sonra kirpidən şkaf yığışdırmağa. Oy, ön vlog zəngin olacaq, çox. Və bir konfet qabı işlədirəm.
Ama indi yığışdırmışam cüyü. Öz aləmimizdə konfet yemirik, ama yenə də var. Ortaya qoyulur xırda-xırda qablarda. Bunu Azərbaycan almışdım. İki yana da belə cümüş. Onda da bir haritası 3-4 il bundan qabaq. 4 il deyəmək olar. 4 il bundan qabaq almışdım. Onda da belə cümüşlər, belə moddaydı. Onlardan almışdım. Bunu mən almışam, nə ağılını almışam, heç nə istifadə eləmirəm, heç nə qoymuşdum burada şqafın üstünə, hələ burada da bir qıçı qırılıbdı, deyəsən iki qıçı qırılıb. Hə, indi bax bunu belə bir geçə bir şeydir, heç nə eləmək olmur, yer də dar eləyir, adamın atmağa da heyfi gəlir. Demək olar ki, boşaltdım şqafı. İndi onları yağacağım yer belə, orada da hələ var. Atam o yüzden onlar. Bak, ay Allah, elə bu orada heç yer tapmamışam, bir dana pulu koyarım. Heç işletmədim, bir şey yoktuğuna için. Ay Allah, ona da o boyda şkaf var, o boyda o çəmədən var, boş-boş şeyleri yığmışam onun için. Bunu mən görürsən, niyə emini bura koymuşam? Bir şey de bəziyib koymuşam. Ay, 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 burada... Burada nəsə açan var banka, heç bu lazımdır bir şeydir. Bunu atacağım o yüzden. Bu cəviz qrandır, fındıq qrandır. Bunu apaq qoyaram orada kuhnadaki çəmirdana. Ama heç lazım olan bir şeydir. Buradan var da evde aslında bir tanesi. Bu da o birisi bir dənə verir üst üstə qalbın biridir. Mən bunu Azərbaycan alıb gətirəndə səhv vermişdilər mənə. Orta gözü yerine iki dene belə bir axırı vermişdilər. İçindəydi karubkanın düz yanları. Bu lazım durub burada. Bunu bərk-bərkdə saxlamışam. At oyanda belə. Atım bunları. Birden yığım. Burada həqiqətən bunlar da mən belə qonaq üçün almışdım bir dəfə. Yenə də gözəl deyil, amma zalıma uyğundur. İndirim deydi, ona göre almıştım. Onu da deyim. Ona göre rüsum kazı belədir. Burada həqiqətən də çox bahadır servislər. Hof magazinin var. Hof. Ondan almıştım. Çox bahaydı. Bu indirim deydi keçən. Nəsə bir nə bilim bayramıydı, nə idi. İndirimdə oldu ona göre bundan belə bir 6-6 almıştım. Komplekt idi. Belə. İki dənə alma, bir dənə də apelsinimiz var. Bunu qoydum bura. Buna baxanda hələ ki buna nisbətən o yaxşı görsənir gözümə. Həm yer az tutur, həm bilərdim. Əslində düzdür, çox olsa, meyvə olsa biraz yerləşməz. Amma bu da həddindən artıq çox yer tuturdu. Mən belə meşət eləyirdi gözümə. Belə xoş gəlmirdi son üstündə. Hələ ki onlar dursun, bunları yudum. Bunları da indi yuyub, yığışdıracağım. Geyib qaçıb ayağını gətirəcəm. Belə. Bundan da sonra bir də yiyəcəm, bilmirəm nə isə. İstəyirəm burada da videomu bağlayam. Çox uzun uzadı olmasın. Deyəsən, başlıqdan bir videonu hiç düzəlməli bir şey çəkmədim. Amma axırda doldu deyəsən. Limit doldu. Belə, bugün də bu qədər olsun. Sağ olun, inşallah bəyənərsiniz. İzləyərsiniz axıra kimi, abunə olmayanlar da inşallah abunə olar. Sağ olun. Tekrar görüşərik.